Avropa Parlamentinin bugün qəbul etdiyi qətnamə indiyə qədər qəbul edilmiş qətnamələrdən özünün sərtliyinə görə, eyni zamanda biraz da konkretliyinə görə fərqlənir. Konkret olaraq bilirsiniz ki, 13 bənd üzrə Azərbaycanda çox geniş şəkildə mövcud olan insan hüquq və azadlıqları ilə bağlı, vətəndaş cəmiyyətinin problemləri ilə bağlı, bütövlükdə ölkədə vətəndaş-dövlət münasibətlərində yaranmış problemlərlə bağlı çox geniş əhatəli bir sənəd qəbul edildi. Sənəd özünün üslubuna görə hesab edirəm ki, kifayət qədər sərt bir sənəddir. Düzdür, çağırışlardır, Azərbaycan hökumətini dəvət edilir ki, bu hüquqlara əməl edilsin, rayiət edilsin. Amma diqqət çəksək görərik ki, Avropa Parlamentinin təxminən 533 deputatı lehinə, cəmi 28 deputatı əleyhinə olmaqla belə bir qətnamə qəbul edilibdir. Və bu qətnamənin xüsusi və sonuncu belə deyək, maddələri ondan ibarətdir ki, Avropa hökumətlərinə, Avropadakı belə deyək, Avropa İttifaqının səlahiyyətli şəxslərinə, Nazirlər Komitəsinə, vitse prezidentə, bunlara açıq müraciət olunur ki, Azərbaycanla bağlı danışıqlarda assosiativ sazişin imzalanması prosesində mütləq Mehman Hüseynov məsələsi, eyni zamanda siyasi məhbus məsələləri, ölkədə vətəndaş cəmiyyətinin vəziyyəti ilə bağlı məsələlər, vəkillik ünsunun problemləri ilə bağlı, Avropa İnsan Hüquqları Məhkəməsinin qəbul etdiyi qətnamələrə görə müxalifətçilərə kompensasiya ödənməməsi, təcridxanalarda, həbsxanalarda insanlara verilən işgəncə faktları ilə bağlı. Yəni, bütövlükdə belə götürək, Azərbaycan cəmiyyətini bu və digər şəkildə narahat edən bütün problemlər çox maraqlıdır ki, orada ardıcıl şəkildə öz əksini tapıb. Yəni, bu baxımdan hesab edirəm ki, bu qətnamə ölkəmizdəki real real mənzəriyə tamamilə cavab verən bir qətnamədir. Azərbaycan hakimiyyətinin bu qətnamiyə necə əməl edəcəyi və əməl etməyəcəyi ilə bağlı, əlbəttə, indi bir mənalı fikir demək çətindir, amma mən özümün subyektiv qənaətimi sizinlə bölüşə bilərəm. Bilirsiniz ki, bir qayda olaraq Azərbaycan hakimiyyəti belə bir görüntü yaratmaq istəyir ki, cəmiyyətdə o hər hansısa bir kənar təsirlərlə hansısa addım atmır. İlkin olaraq, ictimai rəydə bunu öz üçün sanki məğlubiyyət hesab edir. Mən hesab edirəm ki, bu yanlış yanaşmadır. Əslində, bu yanaşma özü bütövlükdə elə hökumət orqanlarının özü üçün ciddi problemlər yaradır. Uzun illərdir bu cür yanaşma gətirib ona çıxarıbdır ki, artıq nəinki Avropada, ABŞ-da da, digər ölkələrdə də Azərbaycan yalnız negativ yöndə müzakirə mövzusu olubdur. Bu baxımdan hesab edirəm ki, bu yanlış yanaşmanı dəyişmək iradəsi gec-tez ortaya qoyulmalıdır. Amma təcrübə göstərir ki, bu tip müəyyən qədər o sərtliyi ilə seçilən qətnamələr Azərbaycan hökumətini bir addım geri atmağa vadar edibdir. Bu, istər Xədicə İsmayılovanın həbsdən azad edilməsi ilə bağlı məsələlərdə, bu istər Mehman Əliyevin həbsdən azad edilməsi ilə bağlı məsələlərdə, yəni, sadalamaq olar bir sıra bu kimi amilləri. Və mən hesab edirəm ki, indi Azərbaycan hökuməti bu qətnaməni tamamən qulaq ardına vuracağı bu inandırıcı gəlmiş. Çünki bu artıq sanki son xəbərdarlığa bənzər bir açıqlamadır. Mən təkcə qətnamədə öz əksini tapan müddaları bir kənara qoyuram. Siz təsəvvür edin ki, Avropa Parlamentində hansı ki bu qanun layihəsini təqdim edən 23 deputat tərəfindən, liberal demokratlar tərəfindən təqdim edilmişdi. Oradakı çıxışların özünün məzmunu, indiyə qədər Avropa Parlamentindən səslənmiş çıxışların məzmunundan sərtliyinə görə qat-qat üstün bir təsirə malik idi, çox fərqli idi. Bu baxımdan hesab edirəm ki, Azərbaycan hökuməti bundan nəticə çıxaracaq və bu müsbət yöndə siyasi məhbusların tamamilə azadlığa buraxılması, ölkədə normal vətəndaş-dövlət münasibətlərinin yaradılması istiqamətində addımlar atacaq.